Hər vaxtınız xeyir, Kanal kanalının izləyiciləri, super təmirli bir mənzildə qarşınızdayıq. Elmlər Akademiyası metrosunun yanında demək olar, piyada 2 dəqiqəlik məsafədə Zahid Xəlilov küçəsində 18 mərtəbəli yeni tikili premium binanın 7-ci mərtəbəsində qanuni 3 otaqlı 147 kvadrat ölçülü bir mənzil təqdim edəcəyik bugün sizə. Sənəd çıxarışlı, yəni küçə, təmirdən sonra yaşayış olmayıb, bu əraziyə uyğun, binaya uyğun, mənzilində olduqca keyfiyyətli və zövqlü təmiri var. Xolus səsində hal-hazırda olduqca geniş bir xolus sizə qarşılayır bizi. 147 kvadrat qanuni 3 otaq olması, yəni kifayət qədər geniş otaqlar və əla əşya planlamasına gətirib çıxarıb. Giriş qapısını görürsünüz, giriş qapısından girən kimi solda belə bir resuar yeri, ayaqqabı saxlanıları ilə birlikdə tamofon sisteminə qədər hər şey quraşdırılıb. Olduqca keyfiyyətli, bir daha qeyd edirəm və zövqlü təmiri var. Giriş qapısından sağda belə bir qarderob mebeli yığılıb, membran bir qarderob mebeli, 4 açılan qapı ilə birlikdə burada mənzilin əsas sanuzeli yerləşir. 2 sanuzeli var, biri yataq otağındadır. Birisə məhz buradadır. Belə bir geniş ölçülü bir duş kabini sayılıb burada. Duş aksesuarları və saxlanış yerlərinə qədər hər şey quraşdırılmış vəziyyətdədir. Unitaz, suşulka, belə bir ışıqlı yüzüyü. Əlmər üzlüklü moydadır. Buranın da döşəməsi istik döşəmədir. Olduqca gözəl görüntü çıxarılıb ortaya. Burada mənzilin 2 ədəd yataq otağı yerləşir. Əsas yataq otağı məhz bu yataq otağıdır. Master bedroomu içində sanuzel ilə birlikdə. Burada ikinci yataq otağıdır. Burada isə qonaq otağı və mətbəx yerləşməkdədir. 2 balkonu var mənzilin. Tavan işıqlandırmada əla növ spotlardan, lüsturdan və bura işıqlandırmalardan istifadə olunub. Əla tekstural divar kağızları döşəmədə əla növ granitlərdən istifadə olunub. Əsas yataq otağından başlayaq. Mənzilin əsas yataq otağı buradır. Koridordan fərqli olaraq döşəmədə bambuq parketdən istifadə olunub. Pərdə quraşımına qədər hər şey tam olaraq yekunlaşmış vəziyyətdədir. Kifayət qədər geniş yataq otağıdır və burada da tam olaraq əşya planlaması həyata keçirilib. İkili yataq dəstinin yerləşməsi burada nəzərə alınıb. Termo və dressuar və yaxud garderob rahatlıqla hər şeyi yerləşdirə bilərsiniz. Termo yerini orada da nəzərə ala bilərsiniz. Burada isə TV internet çıxışı yerləşdirilib bu otağın və bu otağa məxsus ayrıca olaraq daxilində sanuzeli də var. Və bu sanuzeldə də əla tekstural granitlərdən istifadə olunub, döşəməsi döşəmədir. Duş kabinisi ayrıca olaraq quraşdırılıb, duş aksesuarları, suşulka, unitaz və yenə mərmər üzüklü moydadır. Hər şey ideal səviyyədə edilməyə çalışılır. Bundan sonra isə ikinci yataq otağı qarşılayır bizi. Yenə burada da döşəmədə bambuqdan istifadə olunub, pərdə quraşımına qədər hər şey yekunlaşıb. Buradan ayrıca olaraq bir balkonu var bu otağın. Daxil ola bilirsiniz. Tavan işıqlandırma yenə ideal vəziyyətdə. Burada da TV internet çıxış yerləşdirilib bu istiqamətdə. İkili yataq dəstinin yerləşməsi isə burada nəzərə alınıb. İndi isə mətbəxi təqdim edəcəm sizə. Mənzilin kifayət qədər geniş ölçülü mətbəxi var. En və uzunluq nisbəti də ideal şəkildədir. Membran dəst bir mətbəx mebeli yığılıb. Koridordakı granit kəsimlər burada da damil etdirilib. Üzəri tökmə mərmərli işlənib. Böyük ölçülü bir soyuducu yeri nəzərə alınıb burada. Gördüyünüz kimi ayrıca olaraq həm qabuyan, həm də paltaryanın yeri nəzərə alınıb. Tam boy yığılıb mətbəx mebeli üçlü hissə ilə. Soft neoklasika tərzində yığılıb, damofon çıxış mətbəxtə də quraşdırılıb, sobanın yeri nəzərə alınıb, qaz, moyka və digər aksesuarlar quraşdırılmış vəziyyətdədir. Mətbəxtə 4 nəfərli yemək masası rahatlıqla yerləşdirə bilərsiniz, hətta divan da yerləşdirə bilərsiniz burada. Burada da yenə quraşıqlandırmalar və ikili lüsturdan istifadə olunub, yemək masası üzəri lüsturu və mərkəz lüsturdan istifadə olunub. Bir balkon da buradadır, kombi sistemi, kollektor sistemi və qaz sayğacı burada quraşdırılmış vəziyyətdədir. Bu balkona həm mətbəxtdən, həm də qonaq otağından daxil ola bilirsiniz. Qarşısı açıq gündüşən mənzildir. Gəlib mənzilə əyanı baxış keçirdiyiniz zaman bütün xırdalığına qədər hər şeyin şahidi olacaqsınız və bu da mənzilin qonaq otağı, ən geniş ölçülü otağı, kvadrat ölçüdə bir otaqdır. Təxminən 35-36 kvadrat minimum ölçüsü var, 40 kvadrata yaxın ölçüsü var bu qonaq otağının. 3 pəncərəsi var və pərdə quraşımı tam olaraq yekunlaşıb. Vitraj hissələrdir, bunlar görürsünüz. Buraları da belə deyə kreslo qoyaraq dəyərləndirə bilərsiniz. Və bu hissədə isə bayaq mətbəxdən göstərdiyim balkona çıxış var. Yenə burada vitraj pəncərə ilə əhatələnmiş vəziyyətdədir. Döşəmə də bambuq parket, tavan işıqlanmada böyük ölçülü bir lüstur və modern spotlardan istifadə olunub. TV internet çıxış həm o divarda yerləşdirilib, həm bu divarda yerləşdirilib. Əşya planlamasını istəyinizə uyğun rahatlıqla edə biləsiniz deyə. Buradan yumşaq mebel dəstinizi yerləşdirə bilərsiniz. Pəncərə önlərinə isə 12-14 nəfərlik yemək masasını rahatlıqla yerləşdirə bilərsiniz. Elmlər Akademiyası metrosunun yanı premium bir ərazi, premium bir binada 18 mərtəbəli yeni tikilinin 7-ci mərtəbəsində qanuni 3 otaqlı 147 kvadrat ölçülü bir mənzil təqdim edirdim bugün sizə. Mənzilimizin start olaraq təyin edilən qiyməti 420 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, Rəkan.